Azərbaycanın tarixi şəhərlərindən olan Şəki ilin bütün fəsillərində yerli və xarici turistlərin ən çox ziyarət etdiyi məkanlardan biridir. Qarşıdan növbəti turizm mövsümü gəlir. Şəkidə isə turistlərin baş çəkdiyi ünvanlar sırasında yuxarı baş milli tarix memarlıq qoruğu ərazisi ön sırada dayanır. Əməkdaşımız Rasim İslamov qoruğu ərazisində həyata keçirilən tikinti abadlıq işlərinin gedişi ilə maraqlanıb. 2700 ildən çox yaşı olan Şəkinin hər küçəsi, hər məhəlləsi bir tarixdir. Təkcə yuxarı baş milli tarix memarlıq qoruğunun ərazisində 83 memarlıq abidəsi mühafizə olunur. Bəlkə elə buna görədir ki, turistlər bura daha çox maraq göstərir. Hazırda qoruq ərazisində bərpa-restavrasiya işləri aparılır. Yuxarbaş Milli Tarix Memarlıq Qoruğunun qala divarları ərazisi bugün əsl tikinti bununla çevrilib. Burada dairəvi məbəd, rəsim qalereyası, şəbəkə sənətinə dair mərkəz və digər tarixi abidələrdə bərpa və restavrasiya işləri həyata keçirilir. Qarşıdakı müddətdə isə qala divarlarının ətrafında olan digər memarlıq abidələrinin də bərpa və restavrasiyası həyata keçiriləcək. Bərpa işlərinin görülməsində əsasən abidənin ilkin görkəmini qorumaq əsas məqsəd daşıyır. Yəni, bu abidələri olduğu kimi bərpa eləmək. Lakin abidələrdən müasir məqsədlər üçün də, yəni ilkin təyinatına uyğun olmayan məqsədlər üçün də bəzən işlər aparmağa ehtiyac yaranır. Bu zamanda da müasir inşaat materiallarından istifadə olunsa da mümkün qədər çalışılır ki, yəni qədim ənənəvi memarlıq üslubuna xələl gətirilməsin. Bərpa işlərinin aparıldığı memarlıq abidələri sırasında Şəbəkə Sənət Evi də var. Burada artıq 4-cü nəsildən bu qədim sənəti yaşadıb, nəsildən nəsilə ötürən Tofiq Rəsulov və övladları fəaliyyət göstərir. Tofiq usta deyir ki, Şəbəkə Şəkinin tarixi irsi qədər qədim sənət növüdür və dünyanın elə bir qitəsi, ölkəsi olmaz ki, oradan gəlib bu qədim sənət növü ilə maraqlanmasınlar. Burada Şəbəkə sənətinə böyük qiymət verilib. Burada bizdə turistlər üçün şərait var. Yəni, turistlər üçün master-klasslar olmalıdır burada. Sonra tədris kurslar olmalıdır. Yəni, sənəti inkişaf üçün. Burada sərgi salonunda olmalıdır. Qədim əl işləri olmalıdır, şəbək işləri, atamdan, babamdan qalan işlər. Şəbəkiyə nə aid olsa, nə aid varsa Azərbaycanda inkişafına və qədimlikdə olan şəbəkələrin hamısı burada nümayiş olmalıdır. Qoruq ərazisindəki Tarix Diyarşünaslıq Muzeyində işlər bu il yekunlaşacaq. Hazırda isə qala divarlarının bərpa restavrasiyası aparılır. Bərpa işləri aparılmamışdan öncə araşdırmalar aparmışıq, xarici ekspertlər cəlb olunub və xarici ekspertlərin tövsiyələri və iştirakı ilə biz daşların yenidən düzülərək bərpa edilməsi istiqamətində işlərə başlamışıq. Biz eyni zamanda Şəkidə yerləşən Kişalban məbədində işləri davam elətdiririk. Kişalban məbədində artıq daxili tərtibat işləri tam yenilənmişdir və bir neçə günə bu işlər tam yekunlaşacaqdır. Eyni zamanda biz Kişdə Gələrsən Görəsən qalasının ətrafında və eyni zamanda Kişin tarixi məscidində bərpa işlərinə başlayacaq. Qeyd edək ki, artıq 2 ildir qoruq ərazisindəki abidələrin bərpasına başlanılıb. Layihəyə əsasən 2025-ci ilə kimi daha ona yaxın müxtəlif tarix memarlıq abidəsinin yenidən bərpası və restavrasiyası nəzərdə tutulur. Rasim İslamov, Bəxtiyar Atayev, Aysən Ələkbərova, İTV Xəbər, Şəki.